Fransa gələn ilin əvvəlində Ukraynanı yeni raketlərlə təchiz olunmuş Mirage 2000 qırıcıları ilə təmin edəcək. Bu barədə Fransanın müdafiə naziri Sebastian Lecarnu X sosial şəbəkəsində bildirib. O qeyd edib ki, döyüş təyyarələri yeni silahlar və elektron döyüş texnikası ilə təchiz olunacaq. Bundan əlavə o xatırladıb ki, Fransa Ukraynalı pilot və mexaniklərin hazırlanmasını davam etdirir. O, Ukraynaya nə qədər təyyarə çatdırılacağını açıqlamayıb. Qırıcıların Kiyevə təhvil verilməsini iyunun əvvəlində Fransa prezidenti Emmanuel Macron elan edib. O bildirib ki, Fransa silahları Rusiya ərazisində mülki insanları bombalamaq üçün istifadə edilməyəcək.